Şərikli halda qurban kəsmək olarmı? Yəni, bir neçə şəxs birləşib bir qoyunu və yaxud qurban üçün icazəli olan hər hansı bir heyvanı kəsə bilərlərmi? Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alamin və sallallahu ala Muhammed və alihi't-tahirin. Bəli, yenə də vurğulayaq ki, hacda qurban kəsmək üçün adətən zəruri bilirlər ki, bir heyvan, hər bir şəxs bir heyvan kəssin. Amma müstəhəb qurbanlıqda bu şərtdə yoxdur. Yəni müstəhəb qurbanlığın əhmiyyəti, savabının çoxluğu o qədər mühümdür ki, əgər bir şəxsin hətta bir qoyun almağa imkanı da belə yoxdursa, o bir neçə şəxslə birləşib, bir qoyun kəsib, qurban verə bilər. Ona görə bir daha izləyicilər nəzərinə çatdırırıq ki, mütləq deyil ki, dana kəssinlər bir neçə nəfər. Hətta bir qoyuna da imkan yoxdursa, bu müstəhəb əməldən qalmamaq üçün bir neçə dost birləşib, bir qoyunu kəsib, fəqirlərə paylaya bilərlər.